Imprisonment, imprisonment, haps, divide, divide, bölmek, impudent, impudent, hayasız, school leaving exam, school leaving exam, yekun imtihanı, orphanage, orphanage, uşak evi, handicapped, handicapped, elil, faili, faili, xeyli, ədalətlə, rank, rank, dərəcə, rütbə, abandon, abandon, tərk etmək, make a sound, make a sound, səs çıxarmaq, boat, boat, qayıq, caution, caution, xəbərdarlıq, rocket, rocket, raket, delicate, delicate, zərif, incə, schedule, schedule, cədvəl, medal, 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 make a contribution, make a contribution, töhfə vermək, in the sun, günəşdə, score, score, xal, xal qazanmaq, immersion, immersion, emosiya, his, fearful, fearful, qorxulu, qorxaq, mystery, mystery, sir, müamma, inherent, inherent, irsi, keep, keep, saxlamaq, keep doing, keep doing, davam etmək, fauna, fauna, heyvanlar aləmi, in response to, in response to, cavab olaraq, whenever, whenever, hər dəfə, contrast, contrast, ziddiyyət, fərq, truck, truck, yük maşını, mood, mood, əhval, ruhiyyə, intelligence, intelligence, zəka, eyelash, eyelash, kirpik, slogan, slogan, şüar, hesitate, hesitate, tərəddüd etmək, come true, come true, reallaşmaq, manufacture, manufacture, istehsal, istehsal etmək, hump, hump, hörgüc, copy, copy, nüsxə, nüsxə çıxarmaq, legendary, legendary, əfsanəvi, entertainment, entertainment, əyləncə, princess, princess, şahzadə, device, device, cihaz, delete, delete, silmək, silkworm, silkworm, ipək qurdu, ant, ant, qarışqa, prosper, prosper, inkişaf etmək, attraction, attraction, turistik yer, liberty, liberty, azadlıq, violent, violent, şiddətli, misfortune, misfortune, bədbəxtlik, dispatch, dispatch, göndərmək, in honor of, in honor of, nəyinsə şərəfinə, billionaire, billionaire, milyarder, percent, percent, faiz, timetable, timetable, cədvəl, take a risk, take a risk, risk etmək, long term, long term, uzun müddətli, warning, warning, xəbərdarlıq, normalize, normalize, normallaşdırmaq, relate, relate, əlaqələndirmək, quit, quit, tərk etmək, tərk etmək, financial, financial, maliyyə, observe, observe, müşahidə etmək, heartbeat, heartbeat, ürək döyüntüsü, obstacle, obstacle, maniyyə, əngəl, mine, mine, mənimki, mədən.
Expert, mütexəssis. Shameless, abırsız, utanmaz. Lantern, fənər. Tool, alət. Summarize, ümumiləşdirmək. In the shade, kölgədə. Herbivore, ot yiyən heyvan. Total, ümumi, tam. Courageous, cəsarətli. Exist, mövcud olmaq. Ornament, bəzək, naxış. Over the year, il ərzində. Tent, çadır. Similarity, oxşarlıq. Favorable, əlverişli. Economical, qənaətcil. Chimpanzee, şimpanze. Nowadays, bugünlərdə. Spacecraft, kosmik gəmi. Account, hesab. Injustice, ədalətsizlik. Independently, sərbəst şəkildə. Cure, müalicə, sağaltmaq. Otherwise, əks halda. Dinner, nahar. Exploration, tədqiqat. Self-study, müstəqil öyrənmə. Marathon, marafon, qaçış. Happiness, xoşbəxtlik. Mammoth, Influence, təsir göstərmək. Make an investment, sərmayə qoymaq. Palace, saray. Injury, zədə, zərər.